Respublika ərazisində hökm sürən hava şəraiti ilə bağlı hazırda ölkənin avtomobil yollarında, o cümlədən Muğanlı-İsmayıllı yolunun 40-cı kilometrliyində dumanlı hava müşahidə edilir. Təsirin duman da məlum. Yəni addım-addım şəhərdə 40, 50 belə. Yəni digər şoförlərə məsləhət verirəm ki, ehtiyatlı olsunlar, ara məsafəsini saxlasınlar. Yolda vəziyyət dumandır, çiskindir, narahatdır. Sürücülərdən də xahiş edirəm ki, qorusunlar özlərini, sərnişinləri, ehtiyatlı geçsinlər, gəlsinlər. Hazırda dövlət yol polisi əməkdaşları yollarda nəqliyyatın hərəkətinə nəzarət edir. Bu yollardakı dolaylarda dumanlı hava ilə əlaqədar təhlükəli vəziyyət yarandığı üçün ağır tonnajlı yük avtomobillərinin, sərnişin daşıyan mikroavtobusların sürücüləri ilə maarifləndirici söhbət aparılıb. Qeyd edirəm ki, səhər saatlarında sıx duman var ölkə ərazisində. Bizim öz xidmət ərazimizdə Muğanlı-İsmayıllı yolunda kəskin duman var. Bununla bağlı biz 715 sayılı postun qarşısında sürücülərin diqqətinə çatdırırıq ki, qabarıq işıqlardan, duman işıqlardan istifadə etsinlər, ara məsafələrin düzgün seçsinlər, sürət həddinə riayət eləsinlər. Onunla bağlı bütün əsas sərnişin avtobuslarına, mikroavtobuslara tapşırırıq ki, sərnişinləri diqqətlə idarə etsinlər maşınları. Yəni bununla bağlı tam səhər saatlarından indiyə kimi bütün nəqliyyat vasitələrinə çatdırırıq. Rəhmiyyə Hüseynova, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.